özündən razıdır insan övladı. Təkəbbür edərək göyə qalxandır, ən uca zirvədir Everest dağı, özünü o zirvədə görmüş sayıldır. Sən kimsən, ay adam, hava balonu? Şirdi qalxızan səni kim olub, arxanda duran kim, səni öyən kim, bir kiçik zərrəsən, başqa da heç kim. Xəstəlik virusu canına düşüb, özündən razılıq qanına düşüb, əyilsən bir qulsan, başqa da heç kim. Ayıl ey təkəbbür, axırın heç kim. Hərəkət, davranış tamam dəyişib. Kölgədə olsan sən görünmürsən heç, almadın nəsibi insanlıqdan heç. Səni öyən kəslər yaltaqlardır bil. Çınar ağacına ucalmaq istər, başını dik tutar, uzanmaq istər, ən alçaq ağac da özünü öyər, yenə də çınardır, ucalıqda tək. Yaradan istəsə, insan ucalar, onu ən yüksəyə özü qaldırar, istəsə endirər, zirvədən atar. Heç kimsən ey insan, məhv edər Allah. Yarışa girərək özünü öymə, az kütlə içində özündən demə, cəmiyyət içində deyilən sözə azca qulaq ver, özünü öymə. Açılar qapılar, doğrular çıxar. Gizlində qalanlar aşkara çıxar, səni öyən kəslər meydan suluyar, deyilməz həqiqət, bilənlər duyar. Silinər yer üzündən haqqı deyənlər, sevilməz dünyada düzü deyənlər, yalanla açılar sabahlar gələr, ağlayar söhbədək, doğrunu deyən. Məzlumun səsini eşidən Allah, endirər göydən daş o böyük Allah, özündən deyən kəs dilini saxla, bir gündə məhv edib yandırar Allah. Yenə də insanıq, səbr edək gərək, sözə hörmət yox, yenə də deyək, gün gələr qorxudan gözləri dönər, əcədi gələndə yalvaran kəslər. Ya Rəbbim, yenə də zülmətdə aşkar, hökmünlə açılar sabahlar ancaq, insana vermisən bolca neyməti, qudurğan kəslərsə yolunu azar. Susmayır vicdanı namuslu kəsin, ən gözəl nəğmədir insanın səsi, dinməsə məzlumun boğulan səsi, aşkardan dindirib söylədər Allah. Təkəbbür, təkəbbür, kinlə dolusan, azdıran bir yolsan, bəladan bolsan, süfrədə hər qalan artıqla doysan, məzlumu anlayıb hüzur taparsan.